Azərbaycanda hərb sahəsi daim diqqət mərkəzindədir. Ordu sıralarında 20 il və daha çox vətənə müvəffəqiyyətlə xidmət edən hərbiçilər dövlət tərəfindən evlərlə təmin olundu. Şəffaf şəkildə Azərbaycan ordusunda 20 və daha çox il xidmət edən hərbi qulluqçulara püşkətmə nəticəsində evlər paylandı. Məndə də 4 otaqlı mənzillə Hövsan qəsəbəsində evlə təmin olunub. Xidmət etdiyim müddətdə də heç bir zaman evlə bağlı problemlə yaşamamışam. Xidməti mənzillərlə təmin olunmuşam. Xidməti mənzillərdə, hərbi şəhərciklərdə yaşamışam. Və inşallah bugündən sonra da öz şəxsi mənzilimdə yaşayacağım. 473 mənzil püşkatma yoluyla növbəli əsasında hərbi qulluqçular arasında bölüşdürülüb. 28 mənzil Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin, 445 mənzil isə mənzil inşaatı Dövlət Agentliyinin balansından ayrılıb. Evlə təmin olunanlar arasında şəhid ailələrinin üzvləri də var. Gözəl bir mənzil verilibdir Ramana qəsəbəsindən. 100 kvadrat metrlik bir mənzildir. Çox sağ olsun dövlətimiz, dövlət başçımız. Bu bir daha siz özünüz də şahidsiniz ki, bu şəhid ailələrinə dövlətimizin qayğısının, necə deyirlər, dəstəyinin nümunəsini görürük burada. Abşeron rayonu, Bakının Sabunçu və Suraxanı rayonlarında yerləşən mənzillər hərbiçilərin ailə tərkibi nəzərə alınmaqla təqdim edilib. Rauf Məmmədov, Mirəziz Mirəloğlu, ASTV Xəbər.